Yazıcı Çingiz Abdullayev tələbələrlə görüşü və tələbələrin qarşısında belə bir çıxış edib ki, Azərbaycanda birinci Qarabağ döyüşləri olmayıb. Bu adam ya xəstədir, ya da həqiqətən də artıq qoca yaşında sayıqlamağa başlayıb. Sual edirəm, Çingiz Abdullayev, özvə yazıcı deyirsən, necə olur ki, əgər birinci Qarabağ döyüşləri olmayıbsa, bizim 20 min şəhidimiz olub? Necə olur ki, 5000-dən artıq bizim qazimiz olub birinci Qarabağ döyüşlərində? 3000-dən artıq itkimiz olub, itkin düşənlərimiz olub və 10 minlərlə uşaq başsız qalıb, eləcə də ailələr başsız qalıb. Sən nə danışdığını özün bilirsənmi? Və özünə hesab verirsənmi ki, sən necə yazıcısan? Sən əgər birinci Qarabağ döyüşlərini danırsan və deyirsən ki, birinci Qarabağ döyüşləri olmayıb, biz bir dəfə müharibə eləmişik, o da 44 gün çəkib. Həqiqətən də sənin kimi yaltaq yazıçılar Azərbaycan cəmiyyətində nə qədər olacaqsa, bir o qədər də bu millət məhvə duçar olacaq. İndi xalq özü qərar versin, səni nə etmək lazımdır?